Pekin Olimpiyadasının qalibi, London Olimpiyadasında isə ümidləri puça çıxaran Elnur Məmmətli məğlubiyyətinin səbəblərini Xəzər xəbər açıqlayıb. Rəqibimə ciddi yanaşmadım, oyunla bağlı. Elnur Məmmətli Olimpiyadaya ciddi hazırlıq prosesini keçdiyini desə də, ilk görüşə ciddi yanaşmadığını etiraf edib. Nə üçün güclü hazırlaşmışdı? Güclü hazırlaşmışdı. Kimdir ki, güclü hazırlaşmışdı? Qismət. Yəni ki, belə o idmana rəqibimə ciddi yanaşmadım, oyunla bağlı. Psixoloji hazırlıqla bağlı problemin olduğunu deyən olimpiyaçı, idmanda belə halların olduğunu, amma gələcəkdə yenə xalqımızı böyük uğurlarla sevindirəcəyinə inandığını deyib. Çox güclüdür. Çox güclüdür, nə güclüdür, yox, normal. Belə də, o qədər güclüdür. Psixoloji hazırlığın bəlkə? Bəzə, hər sərə bilir bir şeylər. 2012-ci il London yay olimpiya oyunlarına 53 idmançı ilə qatılan Azərbaycanın 22 təmsilçisi artıq yarışlarda çıxışını başa vurub. Bəziləri isə mübarizəni davam etdirir, əksəriyyəti isə hələlik turnirdə qüvvələrini sınamayıb. Yeganə uğurumuz isə hələlik bir bürünc medaldır ki, onu da ağırlıq qaldırmada Valentin Kristov aktivimizə yazdırıb.